Salam. Bugün Azərbaycan tarixi dərsindən mövzumuz Şirvanşahlar dövləti məziyyətlər dövründə hissəsi olacaqdır. Buyurun dərsə. Ərəb əsarətinə qarşı uzun sürən mübarizə Azərbaycan ərazisində ən uzun ömürlü feodal dövləti olan Şirvanşahlar dövlətinin yaranması ilə nəticələnir. Qədim Şirvan vilayəti bu dövlətin yaranması üçün siyasi mərkəz rolunu oynayır. Əvvəllər Azərbaycanın şimal-şərqində kiçik bir vilayət olan Şirvan, Dərbənddən Kür çayına doğru Xəzər dənizi sahillərindəki Azərbaycan torpaqlarını əhatə edirdi. Vilayətin mərkəzi Xəzər sahilində Şamaxı-Dərbənd yolunun üstündə yerləşən Şirvan şəhəri idi. Şirvanşahların sonradan özlərinə tabi etdiyi ərazilər də Şirvan adlanmağa başlayır. Bu coğrafi məkanın sərhədi cənubdan Kür çayından başlayıb, şimalda Dərbəndə, şərqdən Xəzər dənizindən qərbdə Göyçaya, bəzən də Şəkiyə qədər uzanırdı. Mənbələrin məlumatına görə Şirvan üç nahiyəyə bölünürdü. Şirvan, Xursan və Lahican adlanan bu nahiyələrin hər biri özünə məxsus xüsusiyyətlərə malik idi. Şirvanşahlar dövlətinin əsasını qoymuş məziyyədlər sülaləsi tarix ədəbiyyatında bəzən Şeybanilər və ya Yezdilər sülaləsi də adlanmış. Məşəc Ərəbiyyə adlı ərəb tayfasından olan məziyyədlərin Azərbaycana gəlişinin tarixi də maraqlıdır. Məziyyədlər ilk Abbasi xəlifələrinin hakimiyyəti dövründə xilafətin hərbi və inzibati idarəçiliyində mühüm rol oynamışlar. Uzun müddət xilafətin əyalətlərində köçəri həyat sürən Rəbiyyə tayfası 8-ci əsrdə Bəsirə və Kufə şəhərləri arasındakı ərazidə məskunlaşır. Tayfanın başında duran Yezid İbn Məziyyədin sərkərdəlik məharəti xəlifə Harun Ər-Rəşidin diqqətini cəlb edir. 8-ci əsrin ikinci yarısından etibarən Yezid İbn Məziyyəd xilafətdə hərbi və inzibati vəzifələrə təyin olunur. Xəlifə Yezid İbn Məziyyədin qabiliyyətini yüksək qiymətləndirərək onu Cənubi Qafqazın həmçinin Şirvanın hakimi təyin edir. Beləliklə Şeybanilər nəslindən olan Məziyyədlər o zamandan etibarən Azərbaycanda məskunlaşaraq möhkəmlənməyə başlayırlar. Özünə möhkəm dayaq yaratmaq istəyən Yezid İbn Məziyyəd Azərbaycana Rəbiyyə tayfasından, həmçinin Misir və Suriyadan çoxlu ərəb köçürür. Köçənlər əsasən Şirvan, Arran və Dərbənddə yurt salırlar. Getdikcə güclənən Məziyyədlər ilk dəfə Arranda mərkəzi Bərdə şəhəri olan yarım müstəqil feodal dövləti, əmirlik yaradır, getdikcə onun sərhədlərini genişləndirirlər. 801-ci ildə Yezid İbn Məziyyəd Bərdə şəhərində vəfat edir. İrsi idarəçilik prinsipinə uyğun olaraq onun oğlanları Əsəd, Xalid və Məhəmməd növbə ilə Cənubi Qafqaz valisi təyin edilirlər. 859-cu ildə Məhəmməd İbn Yezid qədim Gəncəni bərpa etdirib, öz iqamətgahını bura köçürür. Məziyyədlərin müstəqilliyi artır, onlar Azərbaycanda daha da möhkəmlənirlər. Zaman keçdikcə ərəb məziyyədlər nəsli yerli əhali ilə qaynayıb qarışırlar. Azərbaycanda İslam dininin qəbul edilməsi və vahid xalqın formalaşması prosesində bir çox ərəb nəsilləri kimi məziyyədlər də ərəb mənşəyini itirərək türkləşirlər. Şirvanşahlar dövlətinin banisi Məziyyədi sülaləsinin nümayəndəsi Heysəm İbn Xaliddir. Onun 861-ci ildə Şirvanşah titulu qəbul etməsi ilə müstəqil Şirvanşahlar dövləti yaranır. Şirvanşahlar dövləti mövcud olduğu müddətdə 3 sülalə tərəfindən idarə edilir. 861-ci ildən 1028-ci ilə qədər hakimiyyətdə olan məziyyətləri kəsranilər əvəz edir. Onlar 1028-ci ildən 1382-ci ilə qədər hakimiyyət sürdürürlər. Kəsranilləri isə 1382-ci ildən 1538-ci ilə qədər müddətdə hakimiyyətdə olan Dərbəndilər sülaləsi əvəz edir. Görkəmli Azərbaycan tarixçisi Ziya Bünyadov, Şirvanşahlar dövlətini idarə etmiş 44 Şirvanşahın nəsil şəcərəsini tərtib etməklə onlar arasında qan qohumlu olduğunu sübut etmişdir. Ətraf əraziləri sərhədləri daxilinə qatan Şirvanşahlar 917-ci ildə qonşu Lahican şahlığı da özlərinə birləşdirirlər. 917-ci ildən 948-ci ilə qədər hakimiyyətdə olmuş Şirvanşah Əbu Tahir, bundan sonra hərbi strateji baxımdan əlverişli mövqədə yerləşən Şamaxını bərpa etdirib paytaxtı bura köçürür. Şamaxı paytaxt olduqdan sonra Yezidiyyə adlanır. Şirvanşahlar dövlətinin müstəqilliyi artır, ərazisi genişlənir. 981-983-cü illərdə Qəbələ, Bərdə və Şabran torpaqları 988-ci ildə Dərbənd əmirliyi ilə Şirvanşahlar dövlətinə qatılır. Ölkənin müdafiə qabiliyyətinə ciddi fikir verən Şirvanşahlar Dərbənd səddini və şəhərin qala divarlarını təmir etdirib möhkəmləndirirlər. Dərbənddən sonra Xursan və Təbəssaran Şirvanşahlar dövlətinə birləşdirilir. Ayrı-ayrı vaxtlarda Şəki və Sənariyyə hakimləri də bu dövlətin asıllığına düşürlər. Abbasilər xilafətinin zəiflədiyi dövrdə Azərbaycanın şimal-şərq torpaqlarında Şirvanşahlar kimi müstəqil dövlətin yaranması mütərəqqi tarixi hadisə hesab olunur.
Bundan başqa Şirvanşahlar dövlətinin güclənməsi və Dərbənd keçidinin möhkəmləndirilməsi şimaldan Azərbaycan torpaqlarına hücum edən yadellilərin basqınlarına qarşı mübarizəni də asanlaşdırır. Şirvanşahlar dövlətinin də başqa feodal dövlətləri kimi özünə məxsus idarəçilik sistemi olmuşdur. Dövləti Şirvanşah titulu daşıyan, qeyri-məhdud hakimiyyəti olan padşah idarə edirdi. Hər bir padşah özündən sonra hakimiyyəti idarə edəcək şəxsi, yəni vəliəhdi hazırlayırdı. Padşahın oğullarından biri olan vəliəhd, əsasən ölkənin ikinci şəhərinə və ya vilayətinə hakim təyin olunurdu. Dövlətdə inzibati və maliyyə işlərini vəzir həyata keçirirdi. Bəzən vəzirlik də irsi olaraq atadan oğula keçirdi. Sarayda əsas vəzifələrdən biri də hacibliyi idi. Hacib sarayın maliyyə təsərrüfat işlərinə rəhbərlik edirdi. Təəssüf ki, ilk mənbələr Şirvanşahların hərbi qüvvələri haqqında çox az məlumat verir. Əldə olan mənbələrdən məlum olur ki, Şirvanşah məziyyətlərinin iki növ qoşunu olmuşdur. Bunlardan birincisi padşahın xüsusi qvardiyası, ikincisi isə feodalların və vilayət hakimlərinin sərəncamında olan ordu hissələridir. Bu növ qoşun dəstələri yalnız hərbi əməliyyatlar zamanı Şirvanşahın əmri ilə toplanırdı. Yürüş zamanı orduya padşahın özü və ya vəliəhd başçılıq edirdi. Əsasən süvari dəstələrdən təşkil olunan qoşunda piyadalar da var idi. Lakin bu dəstələr o qədər də önəmli rol oynamırdı. Şirvanşah öz qoşunlarını atla təmin etmək üçün 4000 madyan atdan ibarət ildizə saxlayırdı. Döyüşçülər əsasən yerli sənətkarların istehsal etdiyi silahlarla təchiz olunurdular. Ərəb səyyahları və tarixçiləri o zamanki Azərbaycan şəhərləri içərisində Arranın anası adlandırılan Bərdənin rolunu xüsusi qeyd edirlər. Bu təsadüfi deyildi, çünki Bərdə xilafətin Cənubi Qafqazda yaratdığı böyük bir canişinliyin mərkəzi idi. Təbiidir ki, bu amil Bərdənin həm də böyük sənətkarlıq və ticarət mərkəzinə çevrilməsinə də ciddi təsir göstərir. Ərəb səyyahı Əl-İstəxri Məmləkətin Yolları kitabında yazırdı. Bərdə çox böyük şəhərdir. Bu şəhərin eni bir fərsəngdən çox, uzunluğu da bir o qədərdir. Sağlam havalı, münbit torpaqlı, çoxlu əkin sahələri və bol meyvəsi olan bir yerdir. Dahi Azərbaycan şairi Nizami Gəncəvi isə özünün İskəndərnamə poemasında Bərdənin tərifini belə verir. Bərdə nə gözəldir, necə qəşəngdir. Qışı da, yazı da güldür, çiçəkdir. Yazında dağlara lalələr səpər, qışında baharın nəsimi öpər. 9-11-ci əsrlərdə Azərbaycanın ən böyük şəhərlərindən biri də ölkənin şimal sərhədində Baş Qafqaz sıra dağları ilə Xəzər dənizi arasındakı dar keçiddə yerləşən Dərbənd şəhəri idi. Azərbaycanın ən böyük liman şəhəri olan Dərbənd həm də məşhur sənətkarlıq və ticarət mərkəzi idi. Təkcə Azərbaycanda deyil, ümumiyyətlə Cənubi Qafqazda ən yaxşı kətan parçaları Dərbənd sənətkarları toxuyurdular. 9-10-cu əsrlərdə ölkəmizin diqqətə layiq şəhərlərindən biri də Şabran şəhəri olmuşdur. Tarixi çox-çox qədimlərə gedib çıxan Şabran, ticarət və sənətkarlıqda Şamaxı ilə eyni səviyyədə dururdu. Şabranın enli və səliqəli küçələri, zəngin bazarları, sənətkarlıq məhəlləri, bura gələn səyyahları və tacirləri heyran edirdi. Zənginliyi ilə hamının diqqətini çəkən Şamaxı eyni zamanda Azərbaycanın paytaxt şəhərlərindən biri idi. Bəs edilən dövrdə Şirvanın iqtisadi və siyasi mərkəzi olan Şamaxı mühüm əhəmiyyətə malik olan şəhər olaraq qalırdı. Şamaxı ipəyi nəinki Azərbaycan, bir çox başqa ölkələrdə də şöhrət qazanmışdı. 9-10-cu əsrlərdə Bakının iqtisadi əhəmiyyəti artmağa başlayır. Abşeronun zəngin neft bulaqları Bakını qonşu ölkələrdə məşhurlaşdırır. Əl-Məsudi bununla bağlı maraqlı bir məlumat verir. Həmin neft çıxan yerdə vulkan püskürür. Burada həmişə alovun dilləri göyə yüksəlir. Dənizdə, sahillə üzbəüz adalar var. Orada ilin müxtəlif vaxtlarında püskürən böyük bir vulkan var. O, Sicilya adasındakı Əl-Burkan Etna dağında püskürən vulkana bənziyir. Şabran indiki Dəvəçi rayonunun Şahnəzərli kəndi yaxınlığında qədim şəhər yeridir. Şabranın salındığı tarix dəqiq məlum deyildir. Yazılı mənbələrdə onun əsasının 5-ci əsrdə qoyulduğu göstərilir. Arxeoloji tədqiqatlar Şabranın erkən orta əsrlərdə şəhər kimi formalaşdığını sübut edir. Şabran yaşayış yerinin sahəsi təqribən 60-70 hektar, mədəni təbəqənin qalınlığı isə 5.5 metrdir. Şəhər əvvəllər Şabran çayının sol sahilində olmuş təqribən 7-8 əsrlərdə sağ sahilə doğru genişlənmişdir. 7-ci əsrdə Şabran ərəblər tərəfindən işğal edilmişdir. Ərəb-Xəzər müharibələri dövründə Şabran dəfələrlə əldən ələ keçmişdir. 9-cu əsrdən başlayaraq Şabranda ipəkçilik, dulusçuluq, şüşə istehsalı, metal işləmə və s. sənətkarlıq sahələri inkişaf etməyə başlamışdı. Monqol hücumları, Osmanlı işğalı və Kırım türklərinin basqınları Şabranın təsərrüfat həyatına ağır zərbə vurmuşdu.
Səfəvi dövlətinin tənəzzülü dövründə Şabran kiçik yaşayış məntəqəsinə çevrilmişdi. 18-ci əsrin əvvəllərində ölkədə yaranmış qarşılıqdan istifadə edən Müşgürlü Hacı Davud və Qazıqumuqlu Surxay xanın qüvvələri Şabranı qarət edərək dağıtmışdı. Şabran tədricən tənəzzül edərək xarabalığa çevrilmişdi. Şamaxı şəhərində yerləşən Cümə məscidi 10-cu əsrdə inşa olunmuşdur. Məzədlər sülaləsi tərəfindən idarə olunan Şirvanşahlar dövrünə aid bu abidə, digər abidələrdən həm memarlı üslubuna, həm də qədimliyinə görə fərqlənir. Cümə məscidinin 3 qülləsi vardır. Buradan dini ayinlərin icrası ilə yanaşı, həm də mədrəsə binası kimi istifadə edilmişdir. 1918-ci ilin mart soyqırımı zamanı ermənilərin vandalizminə, Sovet rejimi dövründə isə repressiyaya məruz qalan Cümə məscidi hazırda bərpa olunmuş və dindarların istifadəsinə verilmişdir. Mövzumuzla bağlı bu qədər. Artıq test tapşırıqlarına keçirik. Sual, məzədlər mənşəcə mənsub idilər. Burada Rəbiyə adlı ərəb tayfasının Abbasilər dövründə Şirvan vilayətinin ərazisi. Burada demək, B variantıdır. Dərbətdən Kürsayına doğru Xəzər dənizi sahillərindəki Azərbaycan torpaqlarına hak edirdi. Şirvanı idarə edən ərəb mənşəli sülalə məziyyədlər Harun ar-Rəşidin xəlifəliyi dövründə Cənubi Qafqazın cümlədən Şirvan hakimi olmuşdur. Deməli, burada Yezid ibn Məziyyəd hansı banisi olubdur Şirvan şahlarının yaranmasında. 5-ci sual, Ərəb əmri Yezid ibn Məziyyədin Rəbiyə tayfasından Misir və Suriyadan köçürdüyü ərəblərin yerləşdiyi 3 şəhər olubdur. Burada deməli olubdur Aran, olubdur Şirvan və olubdur Dərbənd. Vəziyyətlərin ilk dəfə yaratmış olduqları yarım müstəqil feodal dövləti. Burada paytaxtı Bərdə olan Aran, Cənubi Qafqaz Ərəb əmirliyinə daxil idi. Deməli, Azərbaycan torpaqları, o cümlədən Aran, Şirvan, Dərbənd. 859-cu ildə Gəncəni bərpa etdirib öz iqamətgahını bura köçürən Şirvan, deməli, hökmdarının hesab olunur. 8-də Məhəmməd ibn Yezid. Məhəmməd ibn Yezidin əmirliyinin Partaz Gəncəyə köçürülməsinin nəticəsi. Burada variant C-dir. Məcədlərin müstəqilliyinin artması, onlar Azərbaycan daha da möhkəmləndilər. Və sonda 10-cu sualda göstərilənlərə aiddir. Lahican şahlıq birləşdirildi, Dərbənd keçidi bərpa edildi. Və bu 10-cu sualda da biz deməli Şirvanşah məziyyətlərə cavabını seçirik və cavabları yoxlayırıq. Düzgün cavabların sayı 10. Bəli, doğru cavablar da budur. Bugünə dərsimiz bu qədər. Mövzumuz Şirvanşahlar dövləti məziyyətlər dövründə. Növbəti dərslərə qədər sağ olun, kanala abunə olun. Hər kəsə qarşıdan gələn imtahanlarda uğurlar. Daha çox çalışan daha çox qazanır.